Xəbər verdiyimiz kimi İtaliyanın Turin şəhərində keçirilən Avrovisiya 2022 mahnı müsabiqəsinin qalibi Ukrayna olub. Ukrayna prezidenti Volodimir Zelenski sosial şəbəkə hesabında buna münasibət bildirib. Cəsarətimiz dünyanı heyran edir. Musiqimiz Avropanı fəth edir. Gələn il Ukrayna Avroviziyaya ev sahibliyi edəcək. Tarixində üçüncü dəfədir və inanıram sonuncu deyil. Biz əlimizdən gələni edəcəyik ki, bir gün Avroviziya iştirakçılarını və qonaqlarını Ukraynanın Mariupol şəhərində qəbul edək. Azad, dinç yenidən qurulmuş. Kaluş qrupunu qalib edən və bizə səs verən hər kəsə təşəkkür edirik. Əminəm ki, düşmənlə döyüşdə qələbə akordumuz uzaqda deyil, deyə o qeyd edib.